aslan gözlüyür. Sağ ol. Sizi görmek çok hoştu bize. Sağ ol. Sizi böyle canlı canlı sizinle oturup söhbət eləmək mənə çok hoştu həddindən artıq. Sağ ol, sağ ol. Sayın Başbakan, səhhətiniz necədir? Özünüzü necədir? Önce oynadığınız tiyatrlar var, sahneler var. O sizi o insan hatırlatsın. O aralar bizi hatırlatır onsuz da. İnsanlar yaşa doldu falan da oluyor. Belə xəstə olmanıza baxmayaraq, amma siz illər öncə səhnəmizin belə ən ortada belə əməllicə başda yaxşı bir tamaşaçılar çıxarır, belə tamaşalar oynamışsınız sözün əsl mənasında. Sizin uşaqlığı illəriniz çox maraqlı olar. Bax, bizə o məqamlardan biraz danışın. Valla, mən nə məqam danışım? Nəslin aktyorlarına razısınız? Bəli. Ürəyiniz istədiyi kimi oynayırlar? Bəli. Televizor açanda, onlara baxanda sizə xoş... belə deyək də, ən yadda qalan sənətkarlarımız hazırda var, yoxsa onlar da unutulub? Bu saat hal-hazırda elə tamaşası yoxdur ki, yaddan Amma elə tamaşa varmı ki, siz sözün əsli mənasında orada özünüzü tapmışsınız ki, bəli, elə bu tamaşa məsmənliyi yedir. Yox. Elə bir tamaşa yoxdur. Yox, Bizə keçmişdə oynadığınız tamaşalar ki var, orada hansı məqam sizi daha çox güldürüb? Belə sözün əsli, özünüzü oynayanda özünüz də güldürsünüz. Tamaşanı güldürmək istəsəniz də, amma özünüz də güldürsünüz.
Elə bir tamaşayı yoxdur ki, sən gülürsən, haradasa güldürmək istəyirsən, əl gülmək, gülməkdən. Siyavuş, sizin bu dövrünüzdə sizə ruh verən nədir? Ruh? Ruh verən, sizi həyata bağlayan. Valla ne diyeyim, eyni ruhla. Neyi, böyle deyelim de, o insanın həsrətiyle mi yaşayırsınız? Məsəl üçün, kiminsə veya da ki, sizə kimsə ruh mu verir? Siz kiməsə görə həyatda yaşayırsınız? Bax, bu kimi, yəni bu kimdir sizə ruh verən, həyat verən? Həyatda kim varsa sizi çok seven, seven, isteyen, onlarla hemşe ruh verirdi. Kimler bakıyorlar sizi sevindiren? Onlar sizler. Sizler eğer ben sevirse ne tarz derler, ruh verirse bize. En çok hayatta sevdiğiniz insan hayat yoldaşınız olur. Evet. Ama şimdi o artık hayatta yoktur. Evet. Ancak onun böyle deyip de hayalıyla yaşayırsınız. Evet. Yarın xəstələməyini heç istəmirik. Həmişə bizimlə birgə olun, həmişə bizim necə ki keçmişdə tamaşalarımızda necə ki belə qeyri-adi obrazlar yaradırdınız, həmişə həyatda olun. Ola bilər. Təşəkkür edirəm bizə müsahibə verdiyiniz üçün. Sağ olun. Çox sağ olun. Sağ olun. Hörməli tamaşaçılar, bizimki verilişimizin Səsiniz Gəlsin verilişinin bu dəfəki qonağı bizim sənətkarımız, Azərbaycan xalqının sənətkarı, xalq artisti Siyavuş Aslan idi. Təşəkkür edirəm bizə baxdığınız üçün, sağ olun, salamat qalın.